qərib şəhərdə təhsil alan iki qərib dost olur. Çox möhkəm dost olurlar. O qədər yaxın olurlar ki, təhsillərini başa vurandan sonra bir yerdə düşünürlər ki, necə olsun ki, bunlar sonra bir-birlərini axtarıb tapmaqda çətinlik çəkməsinlər. Və belə qərara gəlirlər ki, aralarında bir parol yaradırlar. Nə vaxt bir-birlərini axtarsalar, desinlər ki, mən oyam. Bir gün dostlardan birinin digər dostu olan şəhərə yolu düşür və dostunu arayıb axtarır, soruşur. Deyirlər ki, sən nə danışırsan? O adam indi bu şəhərin böyüyüdür. Bu ürəklə gedir həmin adamın malikanəsinin yaxınlığına və gözətçilərə deyir ki, gedin ona deyin ki, mən oyam. Gözətçilər gəlir və cavab gətirir ki, dedi ki, sən o ola bilərsən, amma mən o deyiləm. Mən öz xoşbəxtliyimizi onda görürük ki, dostların xoşbəxtliyin. Biz həmişə oyuq. oyuq. Zor. Bir sənədə oyuq. Məncə qəşəng temadır.